然后拖一把车吧。Ziyar akşam saat neçəyə hazır olur? Hava pişdi onda. Ümumiyyətlə belə vaxtı var bir. 8 ona. 8-ə? Hə. Neçə nəfəri olur? O vaxtı bilmək olmur, neçə nə olacaq. Bütün kəs gəlir. Mən dəyişmədim. Çəkdim. Bu neçə kilo dananız yerdi? 180. 185 kilo. Toylarda ümumiyyətlə maksimum ən böyük neçə kilo kəsilir? O baxır toya da nə? Elə adam var 200 kilo olsa, 250 kilo. Amma erkək dan olmalıdır, hə? Kim nə tərifləyir o dərəcədir, hə? Onun fərqi var erkəklə dişinin nədəsə. Deməli, təzə dişi heyvan yaxşıdır. Yumşaq olur, tamlı olur da nə? Hə. Bu böyrəyi də donan. Böyrək. Sən çətirin bax. Çətirin bu çəkdə tutduqda internetdə çıxırsan da. Silin qoynələsən. Bu aylalıq ha? O vaxta şey... Hətə. Qaç buran. Qaç o vaxt. Bu ara. Sinan mı? Kaçacağım bu şey. Kök her şey olmamış kök. Evet. Onu sonra doğruya aç. Gelirim kemuna. Hele ağacından ölürüm koy görek bir. Ondan sonra elimden kurtaramaz. Salam. Ət istəyirlər, birini çıxar. Gəldim. Hə. Sən çıraq asıbsan? Neçə bıçaq gətirsən, ey? İki də.
Allah fırbinizi fırlasın. Korku bir ölme var artık. Sağ ol dayı. Helal olsun. Ye. Sünnette sen oradaydın. Kaç yıldır? Biraz suyu var Kasım. Suyu var ama o kurumuyor. Neden? Üç tane de kurum buyum. Ay telaş mı? Darım ya. Yaştım ya.
Kaç tane? Üç tane koyuyor. Birine koy açılamam. Sen git davay. Sen dört tane bu. Domna'yı da koysun. Ha ya. Sonra aga. Karası çıkan koydu. Tamam. Götürdün mü? Sayın bu bir de gel. Kalaşma. Mesela ne olur? Ben bu Mekke'den kemiğe sakitçiliği olacak ki. Hemçin. Yine güzel şeydi bu sakitçilik yararlı. Ay bu çeşit abi biz de çakalım. Yarın ne bu? Yarın ne olur? Bugün ne kadar? Ey yarından koy çeşit. Yarın ne bu? Yine çeşit bu sana. Çakşılış geliyor. Thank you.